Hörmətli müştərilər, bu günləri Masazır qəsəbəsində 569 saylı marşruta yaxın 1.5 sot torpağın içərisində belə bir tam yaşayışlı 3 otaqlı həyat evinin çəkilişini sizə təqdim edirəm. Hörmətli müştərilər, demək bura evimizin girişidir. Girişdə belə bir böyük qonaq otağımız var. Bura qonaq studiya deyək, bax belə bir şeydir. Tam yaşayışlıdır. Torpağın sənədi, torpağın sənədi kupçadır. Torpağın kupçası var. 1.7 sotun içindədir. Demək, 3 otaqdır. Tam yaşayışlı evdir. Bax, belə bir tam yaşayışlı evdir. Və bu da 3-cü otağını göstərirəm sizə. Bax, bu da 3-cü otaqdır. Bax, belə. Bax, belə bir 3 otaqlı, 3 otaqlı. Evimizin arxa hissəsində də boş torpaq sahəsi var. Hörmətli müştərilər, yenə deyirəm, kupçası var, torpağın kupçası var, 3 otaqdır, 569 saylı marşruta yaxın məsafədir. Qazı, suyu, işığı, kanalizasiyası, hər bir şeyi qaydasındadır. Demək, bu evi belə deyək də, əlim-yandı variantda satılır. Bu evi əlim-yandı variantda satılır. Bunu nəqd qiyməti 30.000 manat. 30.000 manat. Torpağın kupçası var. 3 otaqdır, tam yaşayışlıdır. Bütün sayğaçlar var. Demək, 30.000 manat nəqd şəkildə. Kredindən 20.000 ilkin ödənişlə almaq mümkündür. Marşruta da yaxındır. Həqiqətən geniş otaqları var. Makler evi də deyil. Yenə deyirəm, real müştəri bizimlə əlaqə saxlasın, gətirək, sahibi ilə görüşdürək. Yəni, endirim də var. Yəni, bu evi nəqdə alsanız da, belə deyək də, endirim də eləmək olar. Bir də ki, evimiz çox əşyaları qalacaqdır. Xuna mebelidir, məsələn, stoldur, kondisionerdir, müəyyən da çox şeyləri qalacaqdır. Müəyyən çox əşyaları qalacaqdır. Bu evi almaq çox gözəl variantdır. Yəni, bugünkü günü Masazırda 30.000-ə belə 3 otaqlı ev almaq qeyri-mümkündür. Özəl torpağın kupçası ilə. Torpağında kupçası var. Kimə ehtiyacsa bizimlə əlaqə saxlasın. Gətirək bu evi verək geçsin.